Mən 85-ci ildə bir il gəlib Azərbaycanda qalmışam. İndi bunları xaraba görəndə qəhərlənirəm. Amma xoşalam, şadam ki, azad olubdu torpağımız. Fransada yaşayan Təbriz əsirli Azərbaycanlı Maşallah Rəzmi Ermənistanın Ağdam şəhərində törətdiyi vandalizmlə dəhşətə gəlir. Ermənistanın evləri, binaları, istehsal müəssisələrini, bütün maddi mədəniyyət abidələrini dağıtmaları onda dərin təəssüf hissi yaradır. Burada nə tək adamları öldürüblər, heyvanları aradan aparıblar, ağaçları qurudublar. Bəlkə görürük ki, qap pəncərələri, evlərin, dirəklərin, dəmirlərin, bəzi daşların da çıxadıblar, aparıblar. Demək olar ki, bunları özləri də ürəklərində bilirmişlər ki, bunu həmişə saxlayamayacaqlar. Ona görə demişlər, o vaxta canki imkan vardı, elə buranı çalaq çapaq aparaq, ondan sonra bizdə də qalmasa, heç kəsə yetişməsin. Təbriz əsili daha bir tədqiqatçı, Jalə Təbrizi deyir ki, uşaqlıqda hər zaman Qarabağ şikəstəsinə dinləyərkən ağlayıb, bu Qarabağa olan sevgidən irəli gəlib. Bugün isə Ağdamda gördüyü mənzərə onun ürəyini sızladır. Çox şeylər gördüm, çox emosional varımdı. Eləyə bilmirəm, həqiqətən danışmağa eləyə bilmirəm. Məxsusən ki, indi gəldim burada, bu Xocalı zatların fəhacəsini gördüm, bu qəbirləri gördüm, sökük qəbirləri gördüm. O ki, görürəm, necə cəmaat öz gəlib, özü ölüsünün yerini tapıbdır, burada özünə qoyubdır, heç içində olmuyor. Həqiqətən mən çox emosunun varımdır indi bu məsələ. Ümid edirəm ki, hər zat yerinə gəlsin bir müddətdən sonra da bura o cür olsun ki, Qabaqcan varı da abad olsun, cəmaat eləyə bilsin, geysin. Maşallah Rəzmi və Jalə Təbrizi kimi Fransadan gələn Təbriz əsilli digər tədqiqatçılar da Ermənistanın Ağdamda törətdiyi vəhşiliklərin nəticələrini öz gözləri ilə gördülər. Ağdam şəhərində aparılacaq təmir bərpa planı ilə tanış oldular. Qonaqlar sabah işğaldan azad edilən Şuşa və Füzuli rayonlarında olacaqlar. Daşqın Abdullayev, Zamir Əhmədov, Nərimin İbrahimova, Ağdam.